İntizamımız şahidir. Mehmet Emin Resulzade bayrağı kaldırdı. Dedi, evlatlar bu bayrağı. Korkmuşum. Hadi korkunla. Tüm şehir bir polisli mübariz kıya girdi. Ne işledi, ne düştü? Öyle bilirsin ki dünya bu dakika dağılacak. Biz hamımız şahidik. Tarix şahidlərin yaddaşında yaşayır. Məşhur bir deyim də var ki, tarix sinflər mübarizəsi tarixidir. Sinflər həmişə olub, var və olacaq. Nə qədər ki toxlar və aclar var, deməli sinflər də var. Amma bəzilərinin indi nostalji hisslərlə xatırladığı Sovet dönəmində sinflər yoxdu deyirdilər. Onda da aclar və toxlar var idi. Və təbiidir ki, həmin vaxtlarda acların toxlara qarşı qiyamları da olurdu. Sovet rejimi bu qiyamları əzməyi və örtbastır etməyi bacarırdı. Biz sizə həmin qiyamlardan biri haqda söhbət açacağıq. Sumqayıtda baş vermiş çörək qiyamı haqqında. 1963-cü ilin payızı. Sovetlər ölkəsi Böyük Oktyabr Sosialist İnqilabının 46-cı il dövümünə hazırlaşır. Dünya ictimaiyyəti Karib böhranı şokundan hələ özünə gəlməyib. Ayaqqabısını BMT-nin tribunasında döyən Sovet lideri Nikita Sergeyeviç Xruşov 63-cü ilin əvvəlində ona qarşı hazırlanmış saray çevrilişinin qarşısını ala bilib və ayılın 30-unda 70 illik yubileyini təntənə ilə qeyd edib. Ölkə isə çörək böhranını yaşayır. Xruşovun qarğıdalları proletariatın qarnını doydurmur. Qılınca çapmağa hazır olan acıların sayı gün-gündən artır. Bəhlə şəhəri olan Sumqayıtda da çörək çatışmır. Sumqayıt əsası 1949-cu ildə qoyulur. Azərbaycanın ikinci sənaye şəhəridir. İri metallurgiya və kimya zavodları var. Əsası qoyulandan narahat şəhər olan Sumqayıtda 60-cı illərdə antisovet dərnəklər fəaliyyət göstərib. В основном город строился за счет лиц ранее судимых, которые прибывали из других регионов, в частности, с России по организационному набору. Где-то в месяц прибывало до 8 тысяч человек. И такое же количество по истечению срока договора возвращались к своим местам жительства. В 63-м году, 62-м году обстановка в городе была до предела накалена в связи с тем, что были очень большие материальные затруднения населения. Была низкая заработная плата. Плохо обеспечивалось население продуктами питания. И вот эти вот обстоятельства, большая криминогенность в городе, вот эти тяжелые обстоятельства в смысле материального состояния населения, они порождали, безусловно, отрицательные эмоции, а порою даже на территории завода турпрокатного устраивались сидячие забастовки рабочих. В вот я ятаханада калырдым, 15-й мәхәлләде. Ümumiyyətcə, gəldikcə biz de ilk anda biraz yaxşı idi. 62-ci ildən sonra biraz qıtlıq oldu, biraz aclıq oldu, biraz çörək növbəsi oldu. Sonra Stalin repressiyası haqqında qurultayda qərar çıxdı. Sovet rəhbərliyi Oktyabr bayramına hazırlaşdığı bir vaxtda çörək qıtlığı çəkən Sumqayıt fəhlələri qiyama hazırlaşırdı. Сигналы поступали, особенно с территории завода трубопрокатного, завода синтетического каучука и вновь строящегося суперфосфатного завода, где высказывались мнения недовольства населения, где высказывались намерения на площади как-то довести до сведения руководителей города о положении дел среди рабочего населения. Мы это ожидали. В
7 noyabr 1963-cü il. Hər şey öz qaydasında təsir bağışlayır. Şəhər rəhbərliyi Sumqayıt zəhmətkeşlərinin bayram nümayişinə hazırdır. Yerlərə lazımi direktivlər də göndərilib. Boru prokat zavodunun 4000, kimya zavodunun 2500 fəhlə və qulluqçusu, 5000 pionier və məktəbli, 400 tibb işçisi, 1000 nəfər isə ticarət və ictimai yaşayış işçisi nümayişdə iştirak etməlidir. Nümayiş başlayır. Növbə Ağac Emalı zavodunun əməkçilərinə çatır. Transparantlarda bəzənilmiş maşın meydanın ortasında dayanır. Bir nəfər maşının üstünə çıxıb Stalinin şəklini başı üzərinə qaldırır. Kütlə coşur. Gördünüz siz o səhnəni ki, Stalinin şəklini qaldırmağı olan? Hə, məsəl üçün, kolon gəlirdi Pasoka tərəfdən, körpünün üstündən, Lenin meydanında, heykəlin altından keçirdi dənizə tərəf. Bu vaxtı biz arxada gəlirdi, sintetik kauçuk zavodun kolonundan. Dayandı, dedi, qarşıda portret çıxardıblar. Misal üçün, acıdıq idi, Xruşovun portretin üstünə çörək vurublar. İnan ki, asfalt yerdən qalxmışdı, hərə bir daş götürüb atırdı oraya. Şəhər rəhbəli tribunadan düşüb, Şəhər Partiya Komitəsinin binasına keçir. Sumqayıt Partiya Komitəsinin birinci katibi Bala Kişiyevin Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsi Rəyasət Heyətinin iclasındakı çıxışından. Saat 10-da nümayiş başladı və saat yarım çəkdi. Saat 12-nin yarısında Ağac Emalı zavodunun transparantlarla bəzədilmiş maşını dayandı, işçiləri keçdilər. Biz maşını gözləmədik və nümayişi dayandırdıq. Bütün yoldaşlar Şəhər Partiya Komitəsinə qalxdılar. 15 dəqiqə sonra səs-küy eşitdik. Pəncərədən baxanda gördük ki, həmin maşının yanına çoxlu adam toplaşıb. Qərara alındı ki, büro üzvləri aşağı düşüb səs-küyün səbəbini öyrənsin. Orada əsasən huşu üstündə olmayan adamlar idi. При проведении этих мероприятий нетактичные действия одного лица, в частности, я имею в виду военкома района, города, члена бюро горкома, подполковника Кроль, породили, были такой, знаете, моментом воспламенения этого пожара на площади. То есть это побудило граждан к стычкам, высказываниям из-за того, что он подошел не таким образом, как положено, отобрал портрет, который нес один из рабочих строительного треста номер один. Возвратили все, вышедшие из площади накануне этого периода, значит, работники завода синтетического каучука, работники турпрокатного завода, и фактически там создался такой стихийный митинг. Bir qədər əvvəl tribunada olanlardan ancaq Sumqayıt Şəhər Soveti İcra Komitəsinin sədri Kəmal Axundov meydana gəlməyə cəsarət edir. Xalq Drujinaçısı Cahid Hüseynovun istintaqda şahid qismində verdiyi ifadədən. Bir nəfər Stalinin şəklini başı üzərinə qaldırıb, ura qışqırdı. Birdən fit səsləri eşitdim. Dedilər ki, klubun yanında Komsomolun katibi Ağamoğlanovu döyürlər. Biz həmin yerə çatanda Vayenkom Patpolkovnik Krolü döyürdülər. Kütlə bizi şərəf löhfəsinə sıxırdı. Şəhər İcraiyyə Komitəsinin sədri Axundov və bir neçə milis işçisi də orada idi. Bu vaxt milis rəisinin müavini Qladiyashvilini vurdular. Я получил телесные повреждения в момент, когда я находился в толпе, где избивали подполковника Кроля. Мои намерения, чтобы ему помочь, чтобы не допустить линча над ним, расправы над ним, я принимал все меры как сотрудник милиции. Но в один момент я почувствовал, что рядом стоящий с левой стороны от меня молодой человек держит в руках флаг, большой флаг и с древком. И этим древком он мне ударил по переносице.
Я в это время упал и потерял сознание. Lenin meydanında mən hansı ki gözümle gördüm, orada belə bir şərəf lövhəsi var idi. Onun ətrafında yığışdılar bir 150-200 cavan. Mən deyərdim ki, çoxsunu da tanımırdım doğrudan da. Bu vaxtı elə oldu ki, bu meydanda Sumqayıt hərbi komissarı, Rus idi, adı yadımdadır. Onu çəkdilər itibara ki, Zarodini, Zastalini, belənçi söhbətlərlə biraz mübahisə yarandı. Bu vaxtı mən deyərdim, əhali də çoxaldı. Birdən kimsə uşaqları tutub milisə aparıblar deyir. Kütlə şəhər milis şöbəsinə axışır. Şöbənin qarşısındakı 2 milis motosikleti yandırılır. Bina daş qalaq edilir. Həmin gün çox adam tutulur. Mərkəzi küçüyündən nümayişə gələn zavod və fabriklərin transparantları düzülmüşdü və komanda verildi. Saat 10-da transparantlar başladı orta xəttindən getməyə. Və həmən momentdə Boru Prokaz zavodunun transparantlarıyla bir dənə stalin şəklini çıxartdılar. Şəkli çıxardı, ara qarışdı. Və milisionerlər durumda o şəkildə. O vaxtda stalin repressiyası məsələsi qalmışdı. Və qalxanda cəmağa qarışdı. Burada da Sumqayıtın o yuxarı vəzifələrdə işləyən şəxsiyyətlər durmuşdu. Onların içində vayankomat durmuşdu. Və cəmaat durdu, 1-2 nəfər o vayankomatı bıçaqla bu divarın dibində bıçaqladılar. Bıçaqlayandan sonra nümayiş gəldi belə, getdi türbin yasarı. Raykom icra aparatının Raykomun qabağında türbin yasarı və orada Axın, Kemal Axınbov rəhmətliyə bir şillə də vurdular. Şillə vurdular və ürəklər gəldilər belə. Gəldilər, Xruşovun onda SK klubunun qabağında şey asılmışı, plakat şəkili. Və o şəkili cırıq-cırıq elədilər. Cırıq-cırıq elədilər, cırıq-cırıq elədən sonra ürəklərdə burada şərəf lövhəsi var o küçdə, Sumqayıtın qabaqçıl işçilərinin. O küçdə də o şərəf lövhəsini dağıtdılar. Və sonra cümdülər Qor Ədəli sarı, şəhərin mərkəzi, Nəçəni milisiyasının zanını. Milisiyonu elədi bunlar xalqın dalınca. Və getdilər Qor Ədəli tutdular, paşda əl aldılar Qor Ədəli. O Qor Ədəli Nəçənliyin, Düzürdün, Sanamlardan çıxartdılar və açdılar şey, bu 15 suska yatanları sadı QPZ-dən bıraxdılar və maşınları sadı Şipşkanı çalıb, motor, benzini tökdülər, od vurdular, yandılar. Bu dəqiqədə kimsə qışqırdı ki, şey gəlir, ordu gəlir, sizi qıracaqdır və cəmaat başladı geri qayıdıb qaçmağa. Gelib qayıdıb qaçandan sonra məni də tutdular. Məni tutdular, saldılar o boşalmış qəpiziyə. Salandan sonra gətdilər, sonra axşam çağı maşına mindirlər, Çornuvaron deyirlər onda. Mindirlər, maşına apardılar Bakıya. Bakıda saldılar bir otağa. Böyük bir zal idi, bir general oturmuşdu. O da baxdı, biz 3-4 nəfər içəri girdik. Girənə dedi ki, bu cavan uşaqlar nəyə gətmişsinlər? Əsas gətir. Onda da milli ruhda olan insanlar vardı, bu ixtişaçdan istifadə edirlər. Və istifadə edirlər, onların da biraz insanları qızışırdı onda. Həm də arzıq məsələsi vardı. O arzıqa görə cəmaat qalmışdı, körək tapdı. Было вызвано помощь с города Баку, министр внутренних дел республики Мамеду Хали Мамедович. Под его руководством приехала большая группа, которая оказала помощь к выявлению зачинщиков, к их задержанию и привлечению к ответственности. По факту, по этому случаю, следственным отделом Комитета государственной безопасности было возбуждено уголовное дело как массовые беспорядки. Dövlət Təhlükəsizlik Komitəsi İstintaq İdarəsinin böyük müstəntiqi Ernest Artunovun çıxartdığı qərardan. Azərbaycan SSR Dövlət Təhlükəsizlik Komitəsinə daxil olmuş materialı nəzərdən keçirərək müəyyən etdim. 7 noyabr 1963-cü il tarixdə Sumqayıt şəhərinin Lenin meydanında ayrı-ayrı xuliqanlı şəxslər ixtişaş törədib. Nəticədə Komünist Partiyası və Sovet Hökumətinin bəzi rəhbərlərinin portretləri çırılıb, hakimiyyət orqanları nümayəndələri döyülüb. Azərbaycan SSR Cinayət Prosessual Məcəlləsinin 104, 109 və 131-ci maddələrini rəhbər tutaraq qərar verdim. 1. Azərbaycan SSR Cinayət Məcəlləsinin 72-ci maddəsində nəzərdə tutulmuş cinayət əlamətləri üzrə cinayət işi başlansın. 2. İşi öz icraatıma götürürəm. Я потом после того, как вылечился, вышел на работу, там где-то я узнал, что около 20 человек, 20-25 человек были привлечены к уголовной ответственности. Но среди этих людей
лица, который нанес мне значит, травму, их не, его не было. Почему я его очень хорошо запомнил, он был одноглазым. Один глаз у него отсутствовал, был вставной глаз. И при том он, я полагаю, был русским человеком. И вот однажды я возвращаюсь 2 часа ночи домой после работы. На улице Самедбургуна я встретил, вернее, я заметил убегающего человека во двор дома. Ну, со мной был сотрудник милиции, еще один офицер. Мы жили вместе в одном доме. Значит, мы за ним погнались. Погнались, и в одном блоке мы его застали. Задержали мы его, вывели на свет. И я в его лице узнал человека, который нанес мне травму тогда при массовых беспорядках. На следующий день с соответствующими документами я передал его Комитету государственной безопасности города Сумгаита. Затем его привлекли тоже в числе этих 20-25 человек к уголовной ответственности. ...67 sayılı cinayet işi ile alakadar müxtəlif vaxtlarda 6 nəfər şəxs həbs edilir. Bayramov Asif Humayoğlu, 1927-ci ildə anadan olub. 5 sinif təhsillidir. Ailəli, 4 övladı var. Boru prokat zamanında çilingər işləyir. Mahmudov Yaşar Müseyboğlu, 1941-ci ildə anadan olub. Orta təhsilli, subay, 19 sayılı tikindi idarəsində sürücü işləyir. İbrahimov Səməndər Adiloğlu, 1940-cı ildə anadan olub. Orta təhsilli, subay, 2 sayılı xüsusiləşdirilmiş mexanizasiya idarəsində eksagator üçün işləyib. Şivçenko Nikolay İvanoviç, 1938-ci ildə anadan olub. 7 sinif bitirib. Subay, kimyəvi təhlükəsizlik quruqlarının montajı idarəsində çilingər işləyib. Mahmudov Ənvər Məhərrəmoğlu, 1940-cı ildə anadan olub. 7 sinif bitirib. Subay, 73 sayılı tikinti idarəsində daşyonan işləyib. Əlimirzəyev Miliş Buludoğlu, 1938-ci ildə anadan olub. Orta təhsilli, ailəli, 2 övladı var. Su kanal kantorunda çilingər işləyib. Baş vermiş hadisələr Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsi İdarə Heyətinin qapalı iclasında müzakirə olunur. Birinci katib Vəli Axundovun çıxışından. Yoldaşlar, hər şeydən əvvəl məsələyə siyasi qiymət vermək lazımdır. 22-ci qurultay şəxsiyyətə pərəstişi tamamilə ifşa etdi. Bundan sonra Sumqayıt küçələrində Stalinin portretləri ortaya çıxır. Bu faktdan yan keçmək, onu cinayətkar elementlərə bağlamaq səhv olardı. Bir var insanlar tox ola, əhval ruhiyyəsi yaxşı ola, bir də var ki, insanlar çörək ala bilmir. O vaxt həmən işə görə, kütləvi ixtişaşlara görə cəmi 6 adam həbs olundu, cəzalandırıldı, belə deyək. Amma bu kütləvi ixtişaşda daha çox adam iştirak etmişdi. Yəni bu sizə elə gəlmirmi ki, mən o cinayət işi ilə tanış olanda belə bir təəssürat yaranır ki, sanki üstdən örtmək istəyiblər, belə daha çox qabartmaq istəyiblər. Дело в том, что вы правы. Дело в том, что в первый период, когда решался вопрос, кому возбуждать уголовное дело, там стоял вопрос возбудить уголовное дело по факту злостного хулиганства. То есть массовые беспорядки немножко в тот период громко звучало. И вот они намеревались вот под этим предлогом немного смягчить положение дел. Но по настоянию руководства Министерства внутренних дел все же уголовное дело было возбуждено Комитетом государственной безопасности, следственным управлением, следственным отделом. Но вы правы, опять-таки, то, что привлекли к уголовной ответственности такое небольшое количество людей, там можно было сказать, что весь город Сумгаит стоял на ногах. Я не говорю, что все эти люди совершали какие-то преступления. Но очень много людей были ранее судимые. Очень много людей среди этого вот контингента, который там совершал вот эти неправомерные действия, были ранее судимые и были хулиганствующие элементы. И вот они возбуждали население к этим вот
неблагоприятным вещам. Ama bir şey sizin nəzərinizə çatdırım ki, həmən o 6 nəfərin heç biri əvvəl heç bir məsuliyyətə cəlb olunmamış adamlar idi. Mən işlə tanış olanda belə bir təsirat yaranır ki, onların hansısa təsadüfən bu ixtişaşda iştirak edib və belə deyək, ceza almamalıymış, amma alıb. Ну, я как работник уголовного розыска, я хорошо представляю, о чем вы говорите. Дело в том, что ранее судимые, они знают, что делать и как скрыться. А вот этот вот простой рабочий человек, который пришел из-за станка и участвовал в этих мероприятиях, ну, он участвовал, принимал участие. Вот его за участие привлекли к уголовной ответственности. А основных виновников, как таковых, они выявлены не были. Dövlət Təhlükəsizlik Komitəsində aparılan istintak isə səbəbi yox, nəticəni araşdırır. İstintak vaxtı iki dəfə uzadılır. O vaxt o hadisələr barədə mətbuat izahat yazdı, belə şeylər yoxsa? Nə danışdı, elə şey yazmaq olardı. Heç bir şey, bir dənə söz ola bilməzdi. Adi mən o vaxtdan foto həvəskar olmuşam. Bizim o mitinq olan yerdə studiyamız da var. Biz tez aparatları gizlətdik. Olmaz. Əgər bir aparatda hələ orada bir şəkil çəksəydi, onun axırı, aqibəti, nə üçün çəkilsən, hara üçün çəkilsən, kim üçün çəkilsən. Adi, misal, Sumqayıtda, mən işlədiyim dövrdə Zagazov qaydı, qazdı hapı. Zavodun içərisindən üstü duman qalxıb, onu çəkməyəcəm, mən dartır ki, niyə çəkilsən bunu? Səməndər İbrahimovun 1 yanvar 1964-cü ildə istintağa yazdığı ərizədən. Mən istintaqda özümü yaxşı aparmamışam. İndi hökumət və ailəm qarşısında günahımı yumaq istəyirəm. Mən kənd məktəbində oxuyarkən Stalinlə məhəbbət bəsləyirdim. Özümü Stalinçə hesab edirdim. Meydanda Stalinin şəklini qaldırmağa icazə verməyəndə mən qəzəbləndim və milisə hücum edənlərə qoşuldum. Ancaq indi dərk edirəm ki, səhv etmişəm. Asif Bayramovun həyat yoldaşı SSR Nazirlər Soveti yanında Dövlət Təhlükəsizlik Komitəsinin sədri Çimçasnəyə müraciət edərək, ərinin günahsız olduğunu və himayəsində 4 az yaşlı uşaq olduğunu nəzərə almağı xahiş edir. 1964-cü il iyunun 8-də başlayan məhkəmə 19-da başa çatır. Miriş Əlimrizəv və Səməndər İbrahimov 6, Yaşar Məhmudov və Nikolay Şıvçenko 5, Ənvər Mahmudov 4, Asif Bayramov isə 3 il azadlıqdan məhrum edirlər. Siz deyirsiniz ki, bütün Sumqayıt ayaq üstə idi həmin gün və ixtişaş törədənlərlə belə deyək, həmrək hesab eləmək olardı Sumqayıt əhəlisinin. O mənada ki, yəni, ərzaq çatışmırdı, çörək qıt idi. Yəni, bu mənada həmən o ixtişaş törədənlərə peşəkar milisisi, polis kimi yox, bir vətəndaş kimi bəraət vermək olarmı? Бильсинс Бирас. Дело в том, что население, может быть, на поводу пошло вот этим основным. Но все же недовольство населения, недовольство, оно очевидно было. Поэтому каждый человек, каждый рабочий хочет жить хорошо, получать заработную плату, соответствующую своей работе. Но в соответствии с своей работе заработную плату не получали в Сумгаите. В трубопрокатном цехе был мартеновский цех, это горячий цех. Они получали мизерную сумму. Как им не бастовать, как им не выступать, как им не говорить. Семьи страдали, не хватало продуктов, не хватало денег, материальное состояние рабочего было тяжелое. Но вот после этих событий, происшедших, я вас уверяю, очень серьезное внимание было обращено и Центральным комитетом партии в то время, и правительством республики, и руководством города на максимальное повышение уровня жизни рабочих города Сумгаита.
стали, откуда, ну хорошо, если эти продукты были раньше, почему не привозили? Стали привозить продукты в магазины, буквально наводнили продуктами. Но это же можно было сделать до этих событий, до развязки этих событий, чтобы этих событий вообще не было. Her zamanın öz hökmü, her hökmün öz zamanı var. 60-cı illərin çörək qıtlığı, zamanın hökmü yox, həmin zamanda hökm vermək səlahiyyəti olanların günahıdır. Amma onlar bu günaha görə cəzalanmadılar. Cəzalanan, gecə-gündüz tər töküb işləyən və bunun müqabilində rahat çörək yemək istəyənlər oldu. Bax, bu zamanın hökmüydü. Əslində, tarixi kronologiyaya nəzər salsaq, haqqını tələb edənlərin cəzalanması yəqin ki, ən çox təkrarlanan hadisələrdir. Amma buna baxmayaraq, haqqı tapdananlar zaman zaman öz hökmlərini verir və bu qiyam adlandırılır. Bəlkə də bəşəriyyəti irəli aparan da məhz bu qiyamlardır. Çünki ən böyük günah qiyam etmək yox, zülmə dözməkdir. Biz isə istədik ki, zülmə dözməyənlərdən siz də xəbərdar olasınız. Bir şahid kimi.